Ölkədə və dünyada baş verən ən son hadisələrdən xəbərdar olmaq üçün kanala abunə olub, videonu bəyənib, paylaşıb, bizə dəstək ola bilərsiniz. İndi isə keçək xəbərə. İranın Azərbaycana qarşı qərəzli mövqeyi ilə seçilən Qafqazir saytı bu dəfə öz etirafı ilə diqqət çəkib. Səyyar TV xəbər verir ki, saytda Laçın şəhərinin görüntüləri paylaşılıb. Azərbaycanın Laçın şəhərində çəkilən yeni görüntülərdən aydın olur ki, 1992-ci ildə ermənilər tərəfindən edilən işğalın dağıdıcı izləri hələ də qalmaqdadır. Qanunsuz məskunlaşmış ermənilər Laçın şəhərindən çıxarıldıqdan sonra şəhər Azərbaycanın nəzarətinə keçib deyə Qafqazir yazır. Xəbərdə ermənilərin Laçında törətdikləri yanğınlara da diqqət çəkilib. Şəhərdə bəzi binalar yaşayış üçün yararlı olsa da, dağıdılmış evlər çoxdur. Şəhər ətrafındakı meşəli ərazilərdə ermənilərin getməzdən öncə törətdikləri yanğınların izləri qalır. Laçın şəhəri və ətraf kəndlər 1992-ci ildə Ermənistan tərəfindən işğal olunub və Suriya və Livanda olan çoxsayda erməni buraya yerləşdirilib. Ötən illərdə Azərbaycan daim Ermənistanın başqa dövlətlərin vətəndaşlarını Laçın və Qarabağın digər bölgələrində məskunlaşdırmaq siyasətinə etiraz edib və İrəvanın bu addımını Cenevrə Konvensiyasının pozulması kimi qiymətləndirir.